Ukrayna puqallarının Kremlə hücumu hazırda araşdırılır. ITV-nin Moskva müxbiri xəbər verir ki, bunu Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Onun sözlərinə görə, Rusiya prezidenti Vladimir Putin-in Kremlə dron hücumlarına reaksiyası sakit və yığıcım olub. Stad Moskva bilir ki, Kiyev zərbələr üçün həm vasitələri, həm də hədəfləri Vaşinqtonun diktəsi ilə seçir. Moskva Rusiya xüsusi xidmət orqanlarının məlumatlarına əsaslanaraq Kiyevin Kremlə hücumunda əli olduğunu hesab edir. Kiyevin Kremlə hücumunun arxasında Vaşinqton dayanır. Amerika Birləşmiş Ştatlarının Kremlə druqonlarla hücum olunmasını rədd etmək cəhdləri gülüncdür. Kremlə hücumda iştirak edən Vaşinqtonun münaqişədə belə birbaşa iştirakin təhlükəsini anlaması vacibdir. Peskov onu da bildirib ki, Kremlə hücumundan sonra Senat sarayının gümbəzində 2 mis təbəqə yanıb, onlar dərhal dəyişdiriləcək. Onun sözlərinə görə Kremlil Ukrayna puallarının Kremlə hücumuna cavab vermək üçün müxtəlif variantlara nəzərdən keçirir. Kremlə hücum edən poqalların dəqiq hardan buraxıldığı məlum deyil. Bununla bağlı istintaq məşğul olacaq. Durunlarla insidentdən sonra Kremldə vəziyyət normaldır, hər kəs öz yerində işləyir. Bu insidentdən sonra Kremldə təhlükəsizlik sistemi daha da gücləndiriləcək. Durunların Kremlə hücumundan sonra xüsusi əməliyyatın məqsəd və vəzifələri dəyişmir. Rusiya Federasiyası prezidentinin sözçüsü dronların Kremlə hücumundan sonra Zelenskinin Rusiya Federasiyası üçün leqitim hərbi hədəf elan edilməsi təklifini şərh edib. Peskov Kremlə dron hücumundan sonra Putinim müraciəti və ya Rusiya Federasiyası Təhlükəsizlik Şurasının fövqəladə iclasının keçirilməsinin planlaşdırılmadığını söyləyib. Bildirib ki, mayın 5-də Putin Təhlükəsizlik Şurası ilə ənənəvi operativ müşavirə keçirəcək. Müşavirədə Kremlə PoA hücumu mövzusunda toxunula bilər. O Putin'in planlarında durunların Kremlə hücumundan sonra xarici liderlərlə təmaslar yoxdur. Ən yaxın təmas Moskvada Qırğızistan lideri ilə olacaq. Kreml Qırğızistan prezidentinin Moskvaya səfərini gözləyir, ona hazırlaşır. Statın sonu.